Hələ qalır. Bizim oturduğumuz mövqedən xeyli məsafə uzaqdır. Ona görə böyük səbirsizliklə təkrarı gözləyirik. Əlbəttə Rüstəm, narahat olmayaq. Biz uzaqda olsaq da, hörmətli tamaşaçılarımız, bu oyunu bir daha qeyd edək ki, 12 kamera qeydə alır və onlardan indi ən yaxşı rakursa malik kameradan biz həmin epizodun təkrarını gözləyəcəyik, görəcəyik və səbirsizliklə həmin epizodu gözləyirik. Budur. Burada nə baş verdi? Digər kameradan görüntü bir qədər anlaşılmaz qaldı düzü. Daha sonra nə baş verdi? Və dərhal qırmızı vərəqə mi buna görə göstərildi Rəşad Sadiqova? Bəli, Rəşad Sadiqovun hər hansı bir etirazı yox idi. Əliyar Ağayev məhz kobudluğa görə qırmızı vərəqə göstərdi, amma düzü bu vərəqə qırmızı rəngdə deyildi. Bu epizod ən azı qırmızı vərəqəli təsiri bağışlamadı. O dəfə ilə mübarizə aparacaq son 15 dəqiqəni.